dinləyicilərimiz, yenə mən Narınc Vəliyevanın təqdimatında qonağım var. Verilişi yenə də efirdədir. Hər cümə olduğu kimi, elə saat 19:30-u göstərərkən mən Narınc Vəliyeva sizlərlə görüşə gəlirəm. Və bu gün də bir-birindən dəyərli və maraqlı qonaqlarımız olacaq, canlı ifalarımız olacaq, söhbətlərimiz olacaq. Çox maraqlı mövzu ətrafında danışacağıq və təbii ki, sənətçilər olacaq ki, hər birinin çox maraqlı, gözəl ifaları, dəyişik səsləri var. Gördüyünüz kimi yenə də hər zamanki kimi Səfər Talıbovun rəhbərliyi ilə Nur İnstrumental Ansamblı bizimlədir. Xoş gəlmisiniz. Hər birinizi ayrı-ayrıqda salamlayıram. Elə bu gün biz verilişimizə SMS-ləri nəzərə alıb, istəkləri nəzərə alıb qonaqlarımızı dəvət etmişik. Mən sponsorlarımızdan sonra dərhal keçəcəm qonaqlarımızın təqdimatına. İstərdim ki, sponsorlarımızdan sizə məlumat verim. Verilişimizin sponsoru Salyanda yerləşən Embavud və Madeira mağazalar şəbəkəsidir. Dəyərli xanımlarımız, dəyərli bəylərimiz, əgər siz də evlərinizin interyerini dəyişmək istəyirsinizsə, o zaman Salyanda yerləşən o möhtəşəm 3 mərtəbəli binaya yaxınlaşırsınız. İstədiyiniz mebelləri seçirsiniz, çatdırılma, quraşdırılma pulsuzdur. Əgər sizin nağd alış-veriş etmək kimi imkanınız yoxdursa, biz elə onu da düşündük. Kredit şərtlərimiz çox asan, elə mağaza daxili həyata keçirilir. Amma bir kampaniyamız da başlayıb ki, elə 15 aya qədər 0 faizlə siz kredit əldə edə bilərsiniz. Bu da Salyanda yerləşən Embavud və Madeira mağaza şəbəkəsində mövcuddur. Və siz əldə etdiyiniz mebellərdə elə üstündə hədiyyələr də ala bilirsiniz. Müxtəlif hədiyyələrimiz var. Qızıl zinət əşyaları, mobil telefonlar, xalçalar, nə istəsəz, elə Salyanda yerləşən Embavud və Madeira mağaza şəbəkəsindən gəlin əldə edin. Dəyərli izləyicilərimiz, dəyərli nişanlı xanımlarımız, siz də yeni evlərinizin gözəl görünməyini istəyirsinizsə, odur ki, Salyana yaxın bütün rayonlarımızda tövsiyə edərdim ki, mebellərinizi məhz Salyanda yerləşən Embavud və Madeira mağaza şəbəkəsindən alsınlar. Və mən Hafiz müəllimə, Hikmət müəllimə dərin təşəkkür edirəm. Salyanda yerləşən Embavud və Madeira mağaza şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur. Nağd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nağd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredit şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Dəyərli izləyicilərimiz, bu gün bizim üçün yarışma bölümümüzdə təşkilatı dəstəklərimiz də var. İstərdim ki, təşkilatı dəstəklərimizdən də sizə söz açım. Təşkilatı dəstəklərimiz ilə Salyanda yerləşir. Xəlil Rza Ulu küçəsi 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən MN Parfümə dərin təşəkkürümüzü bildiririk. MN Parfümdə siz istədiyiniz nişan, toy xonçalarını, gəlin maşınlarının eksklüziv bəzədilməsini, parfümeriyaları, hədiyyələr, gümüşlər, nə istəsəz bijuteriyalar məhz elə gedib MN Parfümdən əldə edə bilərsiniz. Gördüyünüz bax bijuteriyaları da mən məhz elə MN Parfümdən taxmışam. Bu gün çox maraqlı, çox eksklüziv Aynur xanım gözəl zövqlə elə bir mallar təqdim edir ki, sizə sizin də elə ürəyinizcə olacaq. Gümüş əşyalarımız da var. Gedin gözünüzlə görün MN Parfümdə. Və dəyərli izləyicilərimiz, mən MN Parfümə dərin təşəkkürümü bildirirəm. Müsəyyib müəllimə keçirəm. Digər sponsorumuz Muğan Şadlıq Sarayı ilə Salyanda yerləşir. Üzbəüz olan cəhizliklər mağazasıdır. Cəhizliklər mağazasında adından gördüyü kimi cəhizliklər var. Nə istəsəz, xalçalar, pərdələr, texniki əşyalar, soyuducular, toz soranlar, nə istəsəz məhz cəhizliklər dükanından əldə edə bilərsiniz.
Əgər sizin dükana getmək imkanınız yoxdursa, Azərbaycanımızın istənilən bölgəsinə, Ucara, Lerikə, Lənkərana hara desəz, məhz istədiyiniz bütün seçdiyiniz əşyalar, məhz Instagram səhifəsi, hədiyələr, altdan xətcə hüzdliklər 071 yazırsınız, daxil olursunuz Instagram səhifəsinə, istədiyiniz nə varsa seçirsiniz. Nurlan bəy şəxsən özü gətirir, sizə təqdim edir çox qısa bir müddətdə. Bakıda anbarlarımız var ki, istədiyiniz mallar dərhal sizin qapınıza gələr, gətirilir, çatdırılır. Nurlana dərin təşəkkürümü bildirirəm və sizə də tövsiyə edirəm ki, sadəcə telefonlarınızı, mobil telefonlarınızı əlinizə götürün. Instagram səhifəsini açın. Hədiyələr, altdan xətçi hezliklər 071 daxil olun həmin səhvəyə. İstədiyiniz nə varsa həmin səhvədə sehirli səhvədir. Açın, Nurlan bəylə birbaşa əlaqə saxlayın. Nə istəyirsinizsə qaplarınıza gələr, gətirilsin. Mən dərin təşəkkürüm bildirirəm. MN Parfümə, Cehizliklər Tükanına, M Baudo Madre Mağazlar Şəbəkəsinə keçirəm qonaqlarımızın təqdimatına. Səfiyar müəllim, keçək. Kimdən başlayaq? Görün, nə qədər maraqlı və dəyərli qonaqlarımız var. Gözəl səsi var, gözəl avazı var və bir dəfə verilişimizdə bu yaxınlarda qonaq oldu. Çoxlu SMS-lər, zənglər, Instagram səhifələrində, WhatsApp-larda, hər yerdə məktublar gəldi ki, bəs Narınç xanım, siz yenidən o insanı verilişinizə dəvət edin. Mən də onun bir mahnısı var ki, onu xüsusən çox sevirəm və qərara gəldim ki, bugün elə gözəl cümə günündə, mübarək cümə günündə məhz qonağım var verilişinin qonağı olsun. Bu kimdir? Qurban Nəzərov, buyurun. Çox sağ ol Qurban, güllə, çiçəklə gəlmisən. Salam deyirəm sizlərə, çox sağ olun ki, məni verilişinizə dəvət etmişsiniz. Dəyərli gözəl xanım, əsl Azərbaycan xanımı, Narınç xanım, sizə dərin təşəkkürümü bildirmək istəyirəm. Doğrudan da bu dünya televiziyası həm baxımlıdır, həm də belə çox belə maraqlıdır. Aha. Ona görə ki, siz varsınız orada. Çox sağ olun, təşəkkür edirəm. Buyurun, buyurun, bəyəndiyiniz yerdə elə əyləşin. Bəli, digər qonağımız. Mən deyirəm, güllərimizi, bəlkə çiçəklərimizi qoyaq bura. Çünki güldən, çiçəkdən də gözəl bir xanımı dəvət edəcəm indi. Bu xanım çox gözəl bir mahnıları müəllifidir, çox gözəl mahnıları var. O qədər gözəl mahnıları var ki, onun mahnıları ilə rəqs etməmək mümkün deyil. El şənliklərimizdə artıq o xanımın mahnıları sifariş olunur. Özü də çox gözəl pozitiv xanımdır. Xüsusən də odur ki, gözəl səsi var, gözəl məlahətli səsi var. Mən hər dəfə ona deyirəm, sən lap çox qabağa getməlisən, sənin çox uğurların olmalıdır. Çünki bütün potensiallar səndə var. Səhnə performansı, gözəl səs, gözəl mahnı seçimləri ilə hər dəfə verilişlərimizdə sizlərin ürəyinizcə olan gözəl mahnıları ifa edən gözəl bir xanım Ümidə Mələk dəvət edirəm. Buyurun. Çox sağ olun, Narınç xanım, mənə belə gözəl təqdim etdiyiniz üçün. Siz də gözəl xanımsınız, pozitivsiz. Xeyli müddətdir sizin verilişə gəlmirdim, o da işlə dolayısıyla çox vaxtım yox idi. Bugün sevilən mahnıların 100% olacaq yəqin ki. Olacaqdır. Olacaq. Sizin mahnı da olacaq. Buyurun, buyurun, təşəkkür edirəm, mikrofonu ver, ümidə zəhmət olmasa. Bəli, digər qonağım da çox gözəl səsi var. Çox gözəl mahnıları var. Mən qonaqlarımı burada belə tərifləməyimin təbii ki, səbəblər var, çünki onlar həqiqətən də tərifə layiqdirlər və hər dəfə inanın, biz o qədər əziyyətlər çəkirik sizlər üçün, bax, belə gözəl müğənniləri seçirik, gətiririk ki, bax, siz də onları tanıyasınız, sevəsiniz, sənəti olan insanları sevək və mən istərdim ki, artıq böyük məmuniyyətlə Mübariz Novruzovu dəvət edim. Gəlməsən mübariz. Narınç xanım, çox sağ olun. Təşəkkür edəm sizlərə. Sizləri salamlayırıq. Televiziya kanalını salamlayırıq. Bütün zəhmət çəkənlərə can sağlığı arz edirik. Musiqiçiləri salamlayırıq. Qonaqlarımızı salamlayırıq. Və xüsusi sizə təşəkkür edirik ki, bu televiziya kanalı o qədər gözəldir ki, ona gözəlliyi verən sizin kimi gözəl Narınç xanım aparırsınız. Təşəkkür edirəm. Çox sağ olun. Var olun. Çox şad olduq ki, bugün sizin verilişinizdəyik. Buyurun, əyləşin. Mən istərdim
digər qonağımı dəvət edim. Çox gözəl səsi var. Həqiqətən də gözəl səsi var. İnan səmimiyyətimə. O qədər gözəl səsi var ki, inşallah irəliləyən dəqiqələrdə siz o insanın səsini eşidəndə deyəcəksiniz ki, Narınç xanım verilişin əvvəlində düz deyirmiş. Və gözəl səsə malik olan, bugün qonağım var verilişinin qonağı olan Ramin Nadiroğlunu dəvət edirəm. Xoş gəlmisiniz. Sağ olun, Narınç xanım. Salamlayırıq sizləri, musiqiçi kollektivimizi salamlayıram. Tamaşaçılarımızı salamlayıram. Çox sağ olun ki, bizi də bu gözəl verilişinizə dəvət eləmişsiniz. Buyurun, əyləşin. Digər qonağım qonaq deyil. Digər qonağım var verilişində elə eviyyələrindədir. Düzdürmü, Səfiyyə müəllim? Bəzən deyirlər ki, zövqlər müxtəlifdir. Bəli, təbii ki, zövqlərimiz müxtəlifdir. Amma 7-dən 77-yə mən inanmıram ki, bu insanın səsini eşidəndə gənclər, cavanlar, qocalar, hər kəs bu insanı çox sevir. Çünki doğrudan da məlahətli səsi var. O qədər gözəl kimliyi, şəxsiyyəti, gözəl səsi, mədəniyyəti, hər bir şey var bu insanda. Və elə o qonağım var verilişinin qonağı deyil, elə eviyyəsidir. Mən istərdim ki, Elşad Əzizovu dəvət edim. Buyurun. Xanım, bir daha təşəkkür edirəm sizə. Xoş gəlmisən. Mən buranın daimi sakini. Daimi sakini sən, bəli. Təşəkkür edirəm, bütün tamaşaçıları salamlayıram, sənət dostlarımı salamlayıram və Səfiyyə mənim başda olmaqla bütün musiqiçiləri. Biz də səni salamlayırıq. Eşq olsun Azərbaycan xalqına. Bəli, eşq olsun. Mikrofonu bir zəhmət olmasam. Çox sağ ol, dərin təşəkkürümü bildirirəm və dəyərli izləyicilərimiz, artıq qonaqlarımızın təqdimatına keçdik, sponsorlarımızdan danışdıq. Nəyin məqamıdır? Musiqinin, nəğmənin məqamıdır. Ümidə xanım Mələkdən gözəl bir ifa gəlir. Buyurun. Oh,
gün bir mövzu ətrafında danışacağıq. Elə bu mövzu mənim üçün çox vacibdir. Mən ümidvaram ki, elə sizlərin də yaralı yeri ola bilər. Dəyərli izləyicilərimiz, bildiyiniz kimi artıq Azərbaycanda sosial şəbəkələrdən istifadə daha da çox inkişaf edir. Günü-gündən proqramlarımız olur, günü-gündən sosial şəbəkələrimizdə izləyicilərimizin sayı çoxalır. Onlardan da biri Instagram səhifələridir. Instagram səhifələrində bir insan digər insanların adına səhifələr açır, onların adından direkt deyilən bir yer var, orada yazışmağa başlayır və nəhayətdə bəzi izləyicilər bunu anlamırlar. Ola bilsin ki, hər hansı orta savadı olan və yaxud heç savadı olmayan insanlar var ki, Instagramdan məharətlə istifadə edirlər, amma savadları olmasa da məhtəl qalırsan ki, bu insan hələ heç 11-ci sinifə qədər oxumadı, 8-ci sinifə qədər oxumadı, bu sənin qonşuluğunda yaşayır, səni yaxından tanıyırsan, heç bu hərif tanımır, nə yaxşı bu sosial şəbəkələrdən bu cür istifadə edir. Amma bu ondan həvəsdən təbii ki, irəli gəlir. Bu yaxınlarda mənim adıma Instagram səhifəsi açmışdılar. Bəli, mən bunu öz şəbəkələrimdə, sosial şəbəkəmdə paylaşmışdım ki, belə etməyin. Bəli, fan Instagram səhifələri olur. Əvvəla, biz biraz böyük danışmaq istəmirəm. İndi biz çox populyar bir müğənni deyilik, Aygün Kazımova deyilik, Röya deyilik. Sağ olun, bizim də fan səhifələrimizi açırsınız, təşəkkür edirik. Amma heç olmasa açanda, bəli, fan səhifə mütləq yazmaq lazımdır. Eyni ilə, dəyərli qonaqlarım, Səfər müəllim, mənim səhifəmdən açıblar, mənim hələ profildəki şəkilim, tel aparıcı, Narınç xanım, layihə rəhbəri, hamısı olduğu kimi, altından da yazılıb Narin Baysal, mən haçandan Narin Baysal oldum, ay cəmat. Mən Narin Baysal haçandan oldum, mən Narınc Vəliyevayam, mən aparıcıyam və digər insanlar da bunlara dostluq atırlar və direktdə müəyyən insanlarla yazışırlar, o adam da elə bilir mənəm. Başlayır, gedir müəyyən yerlərdə, oturur, toylarda, ad günlərdə deyir ki, bəs mən bu aparıcı ilə direktdə yazışıram. Belə şeylər etmək olmaz. Ən azından mən həmin səhifələri şikayət edəcəm, edirəm də. Və istərdim ki, artıq uşaqlar yaxınlaşdırsın, bunu biz göstərək efirdə. Görək, bu nə dərəcədə düzgündür, bax bunu etmək. Mən bunu paylaşmışdım, istərdim ki, siz də bunu yaxından görəsiniz. Bax belə. Gördüyünüz kimi, bu mənim adıma açılan saxta bir səhvədir. Narin Baysal. Mənim adım, soyadım, hər biri dəyişdirilib. Amma gördüyünüz kimi, bax, mənim səhvəm necə var? Elə. Bu paylaşıblar, belə bir səhvə açıblar. Belə şeylər etmək olmaz. Çünki hər insanın kimliyi var, hər insanın ailəsi var. Və digər insanlar da elə bilir ki, gecələr sevindiyindən yata bilmir ki, mən Narınç xanımdan direktdə bugün yazışmışam. Əslində bu Narınç xanım deyil, Narınç xanımın adına olan səhvələrdir. Ümidə xanım həqiqətən də gülməlidir. Çox gülməlidir və çox maraqlıdır. Və belə bir şeylər sizin başınıza gəlibmi? Səhifələr açılıbmı sizin adınıza? Bəli, gəlibdir Narınç xanım. Yəni mənim də Instagram səhifəmi bir oğurlanmışdı. Mənim şəklim eynən sizdəki kimi. Yəni o bəli. Onu bağlatdırdım demək olar ki. Nasibətiniz necədir belə? Əsəbləşirəm çox. Mənim adımdan yazırdılar, salam, necəsiz, bax belə. Mən də baxırdım, yazmamışam, amma var yəni. Bax, belə bir şey var, ümumiyyətlə, Ramin, mənim bir səhvə var idi ki, yazılıb Narınc Vəliyevə fan, bunu Elvin attı, Naxçıvanlı səhv etmirəmsə, bir oğlan mənim adıma işlədi fan səhvəmi, sağ olsun, təşəkkür edirəm. Amma ona belə yazırlar, necəsiz Narınç xanım? Yəni, bunu anlamayanlar var, ona belə yazırlar, amma biri də var ki, eyni ilə mənim səhvəmdən, artıq bəzi insanlarda da yanlış fikirlər oyanır. Səhifəni açan insanın marağı nədir? Bax burada, mən bilmirəm. Nədir marağı? Marağı özünə mənim adımdan çoxlu izləyici yığıb. İzləyici yığmaq. Çox maraqlı bir mövzudur. Ona görə ki, biz sənətçilər üçün şəxsən mənim adıma 4 səhifə ki var. Onlarda yazılıb, fan, misal üçün belə bir şey yazılıb. Mənim şəxsi səhifəm ayrıdır da. Qurban Nəzarov ofisial yazılanda özüməm. Başqa səhifələr açırlar. Ancaq bir neçə dəfə də özüm də rast gəlmişəm ki, ofisial yazıb, əlavə bir lı yazıb, öz qarşıma çıxıb ki, mənim adımdan istifadə edilir. Sən şəkilivi də paylaşır, videovu da paylaşır. Ancaq həmin sənin adından istifadə edən insanı sən tanımırsan kimdir. Bir neçə dəfə mənə şəxsən öz profilimdə də var, mənim şəxsimi atıblar ki, bax bu insan bizə belə bir şey yazır.
bu insan bizə nəsə yazır da, indi xanımlara mı, yəqin ki belə olar ki, xanımlara nəsə yazır. Bax, deyirəm, bax, mənim şəxsi səhifəm budur, mənim öz səhifəmdə, belə deyim ki, WhatsApp nömrəsi də var ki orada, şəxsən mən özüm buna cavab. Bəli, bilirsiniz, bu axırda münaqişələrə səbəb olmaz, ola bilər. Olmaz hər belə. Hansı bir iki nəfər arasında böyük münaqişəyə səbəb ola bilər. Mübariz, bu mövzu haqqında mən sənin də fikrini almaq istərdim. Nariz xanım, çox sağ olun, gözəl mövzudur. Amma belə deyək də, valla mənim adıma niyə açmırlar. İndi Allah can sağlığı versin, siz xanımsınız, gözəlsiniz, belə deyək. Amma əslində düzgün fikir deyil, mən razılaşmıram ona. İndi qurban qardaşım Allah canın sağ eləsin populyardır da. Belə deyək də maraq var. Deməli hardasa ya aparıcılıqmı, ya müğənnilikmi? Belə bir maraq var ki, sizə qarşı olan münasibəti bilmək üçün də açırlar belə bir şeyləri. Mən belə deyərəm. Yəni faktı mənim adımla açılmayıb, amma mənə müğənni adı ilə, başqa bir adla, xanım adı ilə yazıblar ki, yəni direktdə ki, falan dedim vallah yaxşı münasibətim, belə söz almaq üçün. Belə də ola bilər, amma sizin adınızla, yəni xanımların adı ilə bağlı o hər xanımın adı ilə açılmır. Gündəmdəsiz deyə, göz önündəsiz deyə hamı sizi görür efirdən. Sizə qarşı yaxşı münasibət var. Belə deyək, sizin yerinizdə olmaq istəyənlər də var. Yəni xanımlar da eləyə bilər bunu. Əsasən fikir kişilərə qarşı yaxşı fikir deyil bu. Yəni yaxşı kişilər fikir yaxşı fikirdə deyil. Bəli, yəni yaxşı fikir düzgün deyil. Fikir deyil ki, kişilər hansı mən sıxışdırmaram ki, yəni dünya gözəli olsa, yəni ən vacib bir insan olsam, mən öz kişiliyimə sığışdırıb, bəli, xanım adı ilə girib, ömür boyu da yazmaram. Mövzumuza qayıdacaq, Elşad Əzizov da öz fikirlərini deyəcək. Amma Qurbanın çox gözəl bir mahnısı var. Mən o mahnını çox sevirəm və ümumiyyətlə o mahnının adını hardasa 31-32 nəfər yazdı və məndən xahiş etdi ki, Qurban məhz həmin mahnını ifa etsin. Mən də böyük məmnuniyyətlə Qurbana dedim, o da qəbul etdi, dedi elə ilk mahnı həmin mahnını ifa edərəm. Çox sağ olun, Nariz xanım, təşəkkürümü bildirmək istəyirəm. Mahnı ondan ibarətdir ki, uşaq vaxtı, məktəb vaxtı. İnsan oğlan qızı sevir, bəs oğlan olur da belə bir şey olur ki, oğlan kasıb olur və ya şəhər məktəbində oxuyur, kətdən olur. O qızı istəyir, qız onu istəmir ki, bu kətdən gəlib. Misal üçün də belə bir şey. O sevgi ilə bağlı bu mahnı var. Bir neçə ilin mahnısıdır. Amma dinləyicilər, mən xüsusi təşəkkürümü bildirmək istəyirəm ki, çox sağ olsunlar bizi dinləyən insanlar ki, bu mahnını istəyiblər bizdən. Bəli. Böyük məmnuniyyətlə biz də ifadə edərik. Buyurun, Qurban Nəzərov. Qurban elədim uşaqlı günlərimi Əlimi sənə açdım, tutmadın əllərimi Mənə sən çox gördün, sevirəm kəlməsini Ürəyimi sənə verdim, sən seçdin özgəsini Səni gördüyüm o gün qəlbimdə var oldun Hamı güldü üzümə, mənə qəddar oldun O qədər qucaqlayıb Öpmüşəm rəsmini mən, ürəyim tir-tirəsir, çəkəndə ismini mən. Səni sevməklə məyər, mən günah eyləmişəm, meyləyim ürəkdir bu, çox qəmah eyləmişəm. Səni gördüyümə, səni sevdiyimə, amma peşman deyiləm mən, qəlbimdə yaşayacaq. Eşkimi daşıyacaq, ona düşman deyiləm mən Səni sevməklə məyər, mən günah eyləmişəm Neyləyim ürəkdir bu, çox qəmah eyləmişəm Səni sevdiyimə, səni gördüyümə Amma peşman deyiləm mən Qəlbimdə yaşayacaq, eşkimi daşıyacaq Bağlandı ürək, düşə
küb eşq ateşinə həsrətlə yandırək O məktəb illərimiz bəlkə də yadına gələr Səni mən ötürərdim qalıb həm-həm küçələr İndi mən o yerlərə sənsizəm tək gedirəm Baxıram gözüm dolur göz yaşımı gizlədirəm O sənli xatirələr bağırım Meyləyim ürəkdir bu, çox qəma heyləmişəm Səni gördüyümə, səni sevdiyimə Amma peşman deyiləm mən Qəlbimdə yaşayacaq, eşqimi daşıyacaq Ona düşman deyiləm mən Səni sevməyləm əgər, mən günah heyləmişəm Meyləyim ürəkdir bu, çox qəma heyləmişəm Səni sevdiyimə, səni gördüyümə Amma peşman deyiləm mən Qəlbimdə yaşayacaq, eşqimi daşıyacaq Ona düşman deyiləm mən Mən, məni məhbus elədin Sevirəm söyləmədin Məni məyus elədin Yazdığım məktublar Yıxsam olardır aman Ayrılıq dərdi aman Nə yaman dərdi aman Vermədin zərrə dəyər Sevgimə inanmadın Neçə illər sonra Rast gəldik utanmadın Sənə arzu etmərəm Mən kimi tək qalasan Diləyim təkcə budur Səni xoşbəxt olasan Səni sevməyləm əgər Mən günah eyləmişəm Meyləyim ürəkdir bu Çox qəma heyləmişəm Səni gördüyümə Səni sevdiyimə Amma peşman deyiləm mən Qəlbimdə yaşayacaq Eşqimi daşıyacaq Ona düşman deyiləm mən Səni sevməyləm əgər Mən günah eyləmişəm Meyləyim ürəkdir bu Çox qəma heyləmişəm Səni sevdiyimə Səni gördüyümə Amma peşman deyiləm mən Qəlbimdə yaşayacaq Eşqimi daşıyacaq Ona düşman deyiləm mən Təşəkkür edirəm, təşəkkür edirəm. Qurban, çox gözəl mahnıdır. Xüsusən Elçin də bu mahnı çox sevir, bilirsən. Xeyirli uğurlu olsun inşallah. Ən çox Elçinin xahişini də nəzərə aldıq. Elə birinci bu mahnını istədik, Qurban, səndən. Çünki Elçinlə bir yerdə qulaq asmışdıq bu mahnıya. Və qərar verdik ki, elə bu mahnını sən birinci ifa edəsən verilişimizdə. Dəyərli izləyicilərimiz, artıq mövzumuz Instagram səhifələrindən, digər insanların adına Instagram səhifələri açan şəxslərdəndir. Və mən istərdim ki, Elşada müraciət edim. Elşad, sən buyurun, necə baxırsan? Buyurun, buyurun. Sən necə baxırsan bu işlər? Tutaq ki, biri Instagram səhifəsi açdı Bəli. Sənin adına. Mübarizin direktinə nə gəldi, yazdı. O da sənə zəng etdi ki, ayıb olsun sənə Elşad. Bu nədir mənə yazırsan? Yəni, bu xoşa gələn haldır, xoşa gələn haldır. Yox, xoşa gələn hal deyil, baxır Hı-hı. hansı halda. Hı-hı. Ola bilər ki, olsun, amma sağlam şəkildə olsun da, yaxşı olsun. Mən elə şey pis baxmıram. Yəni, qurban qardaşımız deyir ki, mənim adımı var. Həfan səhvi ola bilər. Ola bilər, amma onu, necə deyərlər, istifadə qaydası etmək düzgün qaydada olmalıdır. Bəli də, biri var Şəkil paylaşmalısan, video paylaşmalısan, nəsə də hər yaxşı bir şeylər. Aha. Pis tərəfdən yox. Əlbəttə ki, mənim adımdan kimsə girib, məsələn, Ramin qardaşıma, Bariz qardaşıma, Qurban qardaşıma nəsə yazsa, axır mən tanıyıram, dostlarımdır mənim. Mən lap istəyərdim ki, 100 dənə səhifə açsınlar. Amma məqsəd söhbəti var burada.
Bəli. Məqsəd nədən ibarətdir burada? Biri var ki, səni çox istəyir, yaxşılıq məqsədi ilə sənə dəstək olur. Məsəl üçün, mənim adıma səhifə açanlar, mahnımı paylaşanda mən çox xoşum gəlir ki, istəyirəm ki, biraz da məni tanıdır. Amma bir də var ki, sənə düşmanlıq edir axı o insan. Adam var ki, əslində, özür istəyirəm, Bariz qardaşım, əslində onun belə bir ki, içindən gəlir onu eləyir də, istəyərək yəni eləyir. Adam var ki, sizin adınızdan, məsələn, mən də gördüm, onu səhifə açıblar, amma o düzgün deyil, o düzgün deyil. Düzgün, mən hansı vaxtdan türk oldum, mən hansı vaxtdan baysal oldum. O at familiya, ümumiyyətlə türk familiyasıdır, səhv etmirəmsə, narin, baysal. Yəni, bəli, insana biraz pis təsir edir və ümumiyyətlə demək istəyirəm ki, hər dəfə belə olanda insanların ümumi fikirləri dəyişir adama qarşı. Ola bilsin ki, hər hansı bir aparıcıya qarşı insanda başqa düşüncələr. Tutaq ki, hər hansı bir 18 yaşında oğlan gəlir, mənə çox böyük hörmət olan bir ailədir. Deyir ki, mən bu aparıcıyla dünən direktə yazışdım, bunu dedik, onu dedik. Artıq istər-istəməz avtomatik kimlərinsə gözündən düşürsən, hər hansı bir ailələrdə münaqişələr olur və yaxud tutaq ki, mübarizin adından kimsə fan səhifə açıb sənin sevdiyin qadına yaza bilər, mübarizdir, budur, o, hər bir şey ola bilər, onun üçün də tapmırsan, çox maraqlıdır ki, insanı da tapa bilmirsən. Narınç xanım, mən sizə belə bir söz deyim də, fakt özüm başıma gələn bir haqqı hesabdan danışım ki, yəni siz dediyiniz tamam başqa bir mövzudur, yəni sizin adınızdan istifadə eləmək doğrudan da bu yaxşı hal deyil. Aha. Ki, mən Narınç xanımla yazışıram, danışıram ya belə-belə, amma fakt mən özüm, Mananın bir yaxşı mahnısı var idi, yazdım ki, çox ürəyimizə oldu. Təşəkkür edirəm və direktə mənə yazdılar ki, çox sağ olun qardaş, belə yazdılar. Manana deyil, onun fanatıdır və oxşarıyam. Yəni, indi ola bilsin ki, o xanım bu efirdə baxır, bizə indi görəcəkdi. Yəni, bu yaxşı haldır. Yəni, fanat ola bilər, o müğənnini sevə bilər, bu başqa. Amma siz dediyiniz halda, məsələn, ki, sizin adınızdan istifadə etmək, hansısa bir insana belə bir söz yazmaq ki, mən Narınç xanımam, belə-belə-belə, bu yaxşı işdir. Hal deyil. Amma biz fəxr edəyərik ki, şəxsən mən fəxr edəyərəm, belə deyim də, qardaşlarım, mənim şəkilim hansısa bir yaxşı dost qardaş götürər, paylaşar mahnılarımı, şəkiləm. Deməli, bu mənim fanatım, ya sevir mənim mahnılarımı, ya mənim yaxşı mənada. Buna yaxşı baxarıq. Amma ki, siz xanımların adından, nəinki siz xanım, bizim adımızdan götürüb başqa-başqa nəsə kimlərəsə yazmaq olur. Bəli, bəli. Bu münaqişələr çox olub bu mövzuda. Yəni, Instagram səhifələrinin açılmasına, digər insanlara SMS-lər. Bir maraqlı mövzu da var ki, bir maraqlı hadisə də var ki, tam bu Instagram səhifəsində bağlı sizlərə danışacağım. Amma mübarizin ifasından sonra. Buyurun. Sən yenə yananlarım, kuşların xəbər verir soranlarım. Kızlar dolusun yenə yananlarım, kuşların xəbər verir soranlarım. Gidəyə gəzəy biz kızı dağlarım, onu da içəy sərin qulaqlarım. Gidəyə gəzəy biz kızı dağlarım, onu da içəy sərin Qəbərim, ayçam, gəlbəri, simuzərim, ayçam, gəlbəri, gəl gözəlim, ayçam, gəlbəri, simuzərim, ayçam, gəlbəri. Kimə söyləsəm
bilirik. Təşəkkür edirik. Çox sağ olun Mübariz. Və dəyərli izləyicilərimiz, bax bu gözəl bir ifadan sonra mən də dərhal istərdim keçək mövzumuza. Və Ümidə xanım Mələkdən istərdim ki, onun da başına belə bir hadisə gəlib, o haqda bizə bir danışsın. Görək o hansı məqamlar, hansı hadisə olub. Var, yəni olubdur. Bir xanım mənim elə bir şəklimi götürüb profilinə qoyub. Yəni deyirəm ki, xanım, yazıram da direktə ki, bu mənəm. Özü də yazıb necəyəm, yəni şəklin yazıb da. Mən deyirəm ki, xanım, bu siz deyilsiniz, mənəm, yəni bunu niyə götürmüşsünüz? Deyir, xoşum gəlir, yəni səs çoxluğu istəyirəm, səs çoxluğu, amma Ümidə Mələk fan var, yetərincə var, yəni çoxdur. Demək ki, sənin başına gələn hadisə Elçin Vaynerdə deyir ki, atam qoymur, Instagram demir. İnteqramda, atam qoymur İnteqramda öz şəkillərimi paylaşım. Onun üçün oradan buradan qız şəkillərini tırpışdırıram. Var, var. Paylaşıram səhifəmdə və hamını aldadıram. Belə şeylər çox olur, amma gəlin belə şeylərə yol verməyək. Çünki Azərbaycanın gözəl qanunları var və bu haqda biz təbii ki, lazımı orqanlara müraciətlər edəcəyik. Çünki insanların adından səhv yazışmaq, paylaşmaq olmaz. Bu mövzu haqqında danışsaq bitməz, tükənməz bilirəm. Amma mənim çox önəmli bir təbrikim var. Məni bu dünyada hamıdan xoşbəxt edən, hər zaman tələbə kimi tələbə, şagird kimi şagird, nə bilim, evdə ən sevimli insan kimi sevimli insan edən, hər dəfə mənə çox önəm verən bizim ailəmizin başçısı atamın ad günüdür. Mən atamın əllərindən öpürəm, üzündən öpürəm. Mən atama həyatda yalnız can sağlığı arzu edirəm və o bilir ki, mən onunla nəfəs alıram. Və məni tanıyan hər kəs bunu bilir. Ata, nə yaxşı ki varsan, nə yaxşı ki mənim atamsan. Səni çox istəyirəm, ad günün mübarək olsun. Bu təbrikə təbii ki, anam könül qoşulur, qardaşım Elçin, bütün yaxınlarım, hər kəs bu təbrikə qoşulur. Mən də səni bir daha təbrik edirəm. Mən də təbrik edirəm sizin atanızı ürəkdən. Narınç xanım, sağ olsun ki, belə bir ata, belə bir ana sizin kimi bir gözəl bir xanım dünyaya təşəkkür gətirir. Təşəkkür edirəm, çox təbrik sağ olun. Edirəm. Mən də təbrik edirəm, 100 yaşasın. Təşəkkür edirəm, çox sağ olun. Allah canını sağ eləsin, təbrik edirəm. Narınç xanım, mən də təbrik edirəm. Fürsətdən istifadə edib, mən də dostumu təbrik edirəm. Cəlilabad rayonunun Alqasımlı kəndindən Ağayev Daşqın övladı dünyaya gəlib, oğul övladı. Təbrik edirik biz də. Efir vasitəsilə. Hə, anasına, qardaşı Araza, göz aydınlığı verir, gözləriniz aydın olsun, bu qədər. Təşəkkür edirik, çox sağ olun. Narınç xanım, biz də təbrik edirik, o gözəl insanı təbrik edirik. O xoşbəxtdir ki, onun sizin kimi baş ucaldan evladları var. Çox sağ olun, təşəkkür edirik. Evlad ailənin bayrağıdır, deyir, daş var qızıldan qiymətli, qız var oğuldan qeyrətli. Dil gəlməsə səxavətli, oba küsər el incəyər. Allah sizi var eləsin. Çox sağ olun, təşəkkür edirəm. Mən sizin valideynlərinizə təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Mən də təbrik edirəm, Narınç xanım. Allah can sağlığı versin, dünyası dəyişənlərə, Allah rəhmət eləsin. Allah uzun ömür, sağlam can, sağlam can versin. Amin, amin. Təşəkkür edirəm. Elə deyirəm ki, Ramin, bəlkə öz ifanla təbrik edəsən. Öz ifanla, buyurun, Ramin Nadiroğlu. Eşk olmasa varlık bütün efsanedir. Eşkiden mehrum olan insanlığa bir gönül nedir? Sevgidir yalnız mehmettir hayat. Eşki zövkü duymasa qəmxal nədir? Ölkəmizdə görünənər var, başqa bir aləmdəyik.
Her çiçeği bir naz elin, her gülçe bir bir güzene sevda. Bir güzene sevdalıyım, uyku girmez gözüme. Sevdasıyla yaralandım, ateş düştü gönlüme. Sevdasıyla yaralandım, ateş düştü. Çox sağ olun. Təşəkkür edirəm. Çox gözəl bir ifa, gözəl bir seçim. Raminin səsindən yoxdur ki, həqiqətən də çox gözəl, möhtəşəm səsi var. İlk dəfə mən onun səsini Eminin ad günündə, Emin Brand, mənim həmkarım, dəyərli həmkarıma salamlarımı göndərirəm. Eminin ad günündə eşitdim, həqiqətən də çox bəyəndim. Yusif Mustafayev məni çağırdı. Deyir, Narınc, bəs verilişlərinizə mütləq Ramini dəvət edin. Çox gözəl, mükəmməl səsi var. Yusif Mustafayev də Azərbaycanın, Azərbaycan Respublikasının əməkdar artisti, bizim sevimlimiz Yusif Mustafayevi də salamlayırıq. Mən demək istəyirəm ki, həqiqətən səsi, sənəti olan insanlar bizim verilişimizdə yer alanda bizim üçün də çox rahat olur. Çünki izləyicilərə 2 saat cavab vermək var. 2 saat ərzində gələn SMS-lər, zənglər, yəni bizim üçün də çox yaxşı, çox gözəl hisslər olur ki, verilişimizdə gözəl səsli olan insanlar və qonaqlar olsun. Təbii ki, bu gündə hər biri bir-birindən dəyərli gözəl səsləri var, o cümlədən Raminin. Çox sağ olun. Ay, Narınc xanım, mən bir daha yenə
dostlara, musiqiçi dostlarımıza təşəkkür edirəm. Ələ xüsusda sizə. Və bəli, biz mənim bu verilişdə iştirak eləməyimin birinci növbədə necə deyərlər, səbəbkarı Yusif müəllimdir. Mən ona təşəkkürümü bildirirəm. Salamlayırıq. Allah uzun ömürlə eləsin. Biz də bu sözlərə qoşuluruq. Bir daha Yusif müəllimə salamlarımızı göndəririk və mövzumuza qayıdaq. Mövzumuza qayıdaq. Mən istərdim ki, mövzumuz ətrafında biraz daha geniş söhbətlər edək və qurban. Bax, elə insanlara nə deyərdin efir vasitəsilə? Mən elə insanlara deyərdim ki, yaxşı niyyətli insanlar, şəxsən mən öz adımdan deyirəm ki, 100 dənə səhifə açsınlar mənim adımdan. Və yaxud da ki, yəni tanınmış simaların adından da belə deyək ki, xoşu gələn insanlar ki var. Yaxşı niyyətli olsa, niyə də pis deyil ki, yaxşıdır. Bəli, təbii ki. Biz sənətçi, yəni biz istəyirik ki, reklam olsun. Sən də gurur hissi duyursan ki, mənim də fanlarım var. Amma pis niyyətli insanlara demək istəyirəm ki, etməsin. Mən həmin istifadəçilərə deyirəm ki, bunu etməyin. Çünki əgər belə bir şey təkrar olunsa, biz müəyyən orqanlara bu haqda məlumat verəcəyik, mütləq. Narınç xanım, paxıl insanlardır o insanlar. O pis niyyətli insanlar çox paxıl insanlardılar. Çünki mənim çox başıma gəlir ki, görürsən ki, mənim mahnımı paylaşır kimsə. Şəxsən mənim sevinirəm ki, kimsə mənim mahnımı paylaşanda. Və yaxud da şəkilimi bu təbii halda olmalıdır. Paylaşan insana yazır ki, sən niyə qurbanın, misal üçün, mahnısını paylaşırsan? Gör, nə qədər paxıl insanlar var. Bəli, paxıl insanlar. Biz hamımız zəhmət çəkirik də, bax, mahnını yazdırıq, bəstəliyirik, gedib aranjman edirik onu, ona klip çəkirik, efirlərə çıxırıq. Əziyyətlə biz bu işi görürük. Xan Lənkəran mahnını sənin, məndən o qədər tanınmış Azərbaycanın tanınmış əməkdar artistləri, xalq artistləri deyib ki, Narıncı, qurban sizin verilişlərə tez-siz gəlir, o mahnının sözlərini bizə yaz, göndər. Yəni, çox sevilib sənin bu mahnın. Elşad, nəsə mahnı ifa etmək istəyirsən, görürəm Səfiyyər müəllimdən buradan. Biz Səfiyyər müəllimdən Məşq eləməmişik, şükür Allah. Buyurun. O sizlərimiz də peşəkar musiqiçilərdir. Sevgiyəyəlimə könül açdım. Sevgiyəyəlimə könül açdım. Hər yetdir iləməni. Hər yetdir iləməni. Dərdə Bir kanal
Qoca mənim bir qara gözlü nigarım var. Gecə gündüz fən ağımda nə səbr nə qərar var. Dərlər yar, dərd bilməzlər məni təklif gülzar. Mən təklifi gülzarə üzün ya dinə bilməzlər qıranadı bahar Babud və Madera mağazalar şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik.
satdırılma, quraşdırılma pulsuzdur. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Eşad, mən sənə təşəkkür edirəm. Çox gözəl ifa etdin. Və dəyərli izləyicilərimiz, artıq öncə də söylədiyim kimi, verilişimizdə yarışma bölməsi var bugün. Çünki izləyicilərim çox darıxıb. Bəzi zənglər, SMS-lər biz bildik ki, artıq yarışma bölümümüzə yenə də qayıdaq. Dəyərli izləyicilərimiz, bizim verilişimizə bax, belə maraqlı müğənnilər olanda, səsi, sənəti, güvəndiyimiz müğənnilər olanda biz bacardığımız qədər istəyirik ki, bax, bu yarışmaları məhz onlarla edək. Bəzən olur ki, musiqili meyxanatçılar, hər hansı meyxana ustaları, təbii ki, onları da biz çox sevirik, çox maraqla izlənilən verilişlərimizdən olur. Onlar olanda bu yarışmaları edə bilmirik. Çünki bəzən burada xalq mahnıları, müəyyən mahnılar, amma onların janrına uyğun deyil. Onun üçün də bugün bizim yarışma bölməmiz var və mən istərdim ki, artıq Səfiyar müəllim, mikrofonu uzadaq əvvəl Səfiyar müəllimə. Səfiyar müəllim salamlaşsın və Səfiyar müəllimin bugün təbriki var. Çox dəyərli bir təbriki var. Buyurun. Narınç xanım, sizlərə salamlayıram. Həqiqətən də elə həmişə olduğu kimi də çox gözəlsiniz. Təşəkkür Allah edirəm. Salamat çox sağ olun. Eləsin. Bütün qonaqlarımız hamısı bir-birindən gözəldir. Hamısı elə bir ki, hamısını da tanıyıram. Belə gözəl insanlardır, gözəl musiqiçilərdir. Hamısını salamlayıram. Ürəyimə basıb öpürəm hamısını. Bir də mən öz üzr istəyirəm. Yəni öz evladımın, oğlumun ad günüdür bu gün. Təbrik edirik. Çox sağ ol, sağ ol. Uğurlar bol olsun, can sağ olsun. Mənim dostum, elə bir ki, atası da dostu olubdur, oğlu Cavanşirin ad günüdür. Cavanşir müəllimi şəxsən mən də təbrik edirəm. Bəli, bəli, qardaşı elə Farizin adından da təbrik edirik. Bir də nəvəm Nəzrinin. Ay, Nəzrin, mən səni öpürəm, qucaq dolusu, təbriklərimi göndərirəm sənə. Sağ olun, sağ olun. Təşəkkür edirəm, çox sağ olun və həyəcanlı, həyəcanlı səslər gəlir səndən, Caqı, həyəcanlı səslər gəlir və biz başlayırıq artıq yarışmamıza, görək burdan kimin adı çıxacaq. Gördüyünüz kimi adları atdıq. Çox maraqlı bir müğənninin adı çıxdı. Mən istərdim ki, yaxınlaşdırasınız. Nərman. Kim? Elşad. Elşad Əzizov. Buyurun, Elşad, sən olanda mütləq olmalıdı da burada, mütləq. Dəyərli izləyicilərimiz, artıq gördüyünüz kimi Elşad Əzizovun adı çıxdı və Elşad da öz rəqibini seçməlidir. Və aramızda bir xanım var. İstəyirəm elə... Ümidə xanım gəlsin. Alqışlarınızla, Ümidə gəl, xanım. Gəl, Ümidə xanım, gəl. Artıq yarışma bölümümüzə başladıq. Birinci mahnını Elşad ifa edəcək. Kimlər gəldi, kimlər getdi bu dünyadan? Baş. Kimlər gəldi, kimlər getdi bu dünyadan? Kimlər gəldi, kimlər getdi bu dünyada, bu dünyada. Arif olan nəşan getməz bu dünyada,
getməz. Axşam düşür, şər qarışır ümidə. Nə oldu yenə belə getdin? Heç küsməyin yeridirmi? Nə oldu belə yenə getdin? Heç küsməyin yeridirmi? Yüreğimi alğan ettin, heç küsməyin yeridirmi? Yüreğimi alğan ettin, heç küsməyin yeridirmi? Darxıram sənsiz yenə. Yağdın asal o günlərdi, oduna yanan mən olmuşam. Həsrətini çox çəkmişəm, sənsiz arxan mən olmuşam. Yağdın asal o günlərdi, oduna yanan mən olmuşam. Həsrətini çox çəkmişəm, sənsiz arxan mən olmuşam. Ay darıxıram, darıxıram, sənsiz yenə. Necə unudum səni? Könlümün sirdaşısan, necə unudum səni? Gözlərimin yaşısan, necə unudum səni? Könlümün sirdaşısan, necə unudum səni? Gözlərimin yaşısan, necə unudum səni? İncə bellim Elşad Əzizovdan gəlməlidir. Toxundu yarpaqlara. Yel toxundu yarpaqlara, nəğmə qondu dodaqlara. Yel toxundu yarpaqlara, nəğmə qondu dodaqlara. Döndüm baxdım uzaqlara, səni gördüm ay zülfüdə. Döndüm baxdım uzaqlara, səni gördüm ay zülfüdə. Təşəkkür edirəm. Dəyərli izləyicilərimiz, artıq son mahnımız gəlir. Son ifamızdan sonra hədiyyələrimiz qaliblərimizə təqdim olunacaq. Və mən istərdim ki, son mahnımızı deyim. Elşad Əzizovdan gələcək minnə yarım. Alqışlarınızla təşəkkür edirəm. Buyurun, əyləşin. Buyurun, əyləşin və dəyərli izləyicilərimiz, gördüyünüz kimi artıq hər bir iki müğənnimiz məharətlə yarışmanı başa vurdular. Hər biri mahnının sözlərini tapdığı üçün Salyanda yerləşən MN Parfüm və cehizliklər tükanından hədiyələr atdan xət cehizliklər 071 Instagram səhifəsindən Nurlan bəyin göndərdiyi hədiyələr qazandınız. Verilişin sonunda təbii ki sizə təqdim olunacaq və mən istərdim ki Ümidədən yenə də gözəl bir ifa gəlsin. Gerek
tanrının nəzər baxışı səmaya çəkibdi şəfəq naxışı nə qədər ki yağır eşkin yağışı sənlən gözlərimi sənlən gözlərimi çəkməyə Səni bəd gözlərdən qoruyam gərək Səni sərt üzlərdən qoruyam gərək Səni yad sözlərdən qoruyam gərək Səndən gözlərimi çəkmərəm daha Super, çox gözəl. Çox gözəl bir mahnıdır. Ümidənin ümumiyyətlə mahnıları hər biri gözəldir. Mən öncə də verilişin öncəsində də söyləmişdim. Təşəkkür edirəm Ümidə. Həqiqətən də sən biraz da dayanmasan, biraz da üzərində çalışsan, həqiqətən də həm səsin, həm mahnıların çox gözəldir. Və dəyərli izləyicilərimiz, mən bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm ki, Qurbanın bu yaxında Azərbaycan çox reytingli bir verilişi var, çox reytingli bir uşaqlar var ki, hansı ki onları hər birimiz sevirik, Bozbaş Picture-in uşaqları. Mən Bozbaş Picture-də son vaxtlar elə Qurbanı görürəm, aktyorluğu da çox möhtəşəm, aktyorluğu da çox gözəl. Qurbanın, sən demə, aktyorluq qabiliyyəti də var imiş. Mən alqışlayıram Qurbanı bunun üçün və istərdim ki, Qurban bu haqda məlumat versin. Qurban, sənin mahnın da orada İfa Xan Lənkəran. Bəli, bizim Lənkəranda qonağımız oldular. Belə çox yaxın münasibətim var. Elnur rejissor qardaşımız da çox sağ olsun da oradan da. Gəldilər, qonağımız oldular. Bir neçə çəkilişləri oldu Lənkəranda. Dedilər ki, bəs yaxşı rol oynayırsınız. Ona görə mən də bir-iki seriyə çəkilmişim. Siz də rolə seçdilər artıq. Bəli, bəli. Aha, mən təbrik edirəm səni bu münasibət, səni bütün uğurlarına sevinirəm və səndən yenə də gözəl bir mahnı gəlsin, buyur. Xan Lənkəran. Xan Lənkəran, bəli, bəli, alqışlar. Səfalı, cənub diyarım, səni cənnət deyə sevdim Dövləti var, miqolaq, bərbər adlanan Əziz Lənkəran, gülər üz, səmimi insan Hamı mihriban O qədər gözəlliyin var, o gözəllik sənə azdı Bu şirin nəğməli şeiri sənə qəlbin özü yazdı Adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Xan Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Xan Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran We'll be right back.
yanın mənzərə dağlar Bir yanın dəniz təbiyyət səndə göz açmış Saf və tərtəmiz xəzərlə qovuşur çaylar Gözəl qonaqlar səndən ayrılmaq istəmir Gələn qonaqlar Əsdikcə sərin küləklər canlanır səndə təbiyyət Sənə məxsuslu gözəllik döyünür səndə ürək Adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Can Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Can Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran Yetirmisən, sən hər zaman vətənin sevdi çox oğlum Oldu qəhrəman Həzi Aslanov şöhrətin Dünya tanıyır bu millətin qüdrətin Dünya tanıyır Doğmadır lelik masallı yardımlı astaramız var Üç rəyli bayrağımız var üstündə ay paramız var Adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Can Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Can Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Can Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Can Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran Təşəkkür edirəm Qurban, sənin bu mahnın həqiqətən çox-çox sevilir, təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun Narınç xanım. Bu mahnını bilirsiniz, bizim dostumuz, qardaşımız, əziz mənə doğma olan Elnur Valeh yazıb bu mahnını. Salamlayıram efir vasitəsilə dostumu və mən xüsusi təşəkkür etmək istəyirəm Səlyan rayonundan Elçin qardaşımıza. Onun çox sevdiyi bir mahnıdır, elə verilişdə də belə oldu ki, onun da çox istəyi oldu. Yəni, təşəkkür edirik, mən də Elçinə çoxlu salamlarımı göndərirəm və bəlkə deyirəm Ramin, səndən də bir Şəki ifası gəlsin, Şəki haqqında, nə deyirsən? Buyurun, mikrofona zəhmət olmasa. Narınç xanım, mən 99-cu ildə oxumuşam Şəki mahnısını, yəni uşaqlar bilir, İgidlər oylağı Şəki, Şəki, onu istəyirəm və burdan mən bütün xəstə olan insanlara şəfa diləyirəm və mənim qardaşım da Krasnoyarskdadır, biraz nasazdır, xəstəxanadadır. Allah bütün qardaşları sağ eləsin, içində də mənim qardaşlarımı və onun arzusu ilə istəyirəm oxuyam Şəki mahnısını. Buyurun, biz də çox arzulayardıq və qardaşınıza da şəfa dilirik. Buyurun, elə Ramindən Şəki. Şəkisində dağlar qədər qədim Şəki Dostlarına qəlbi açım Düşməninə qədim Şəki Ey dağların Şəkisində Şəki
dedim və bütün qonaqlarımızda artıq Azərbaycanımızın gözəl gülşələrindən biri olan Şəki haqqında mahnı oxuyarkən, onu dinləyərkən heç bir əyləşə bilmədi. Hər bir rəqs etdi, hər birinizə təşəkkür edirəm. Xanımın çox sağ olsun. İnşallah gələn verilişdə Narınç xanıma söz verəcəm, mən Səliyanım oxuyacağam. İnşallah, inşallah. İnşallah. Azərbaycanımızın bütün inşallah yerləri, bütün gülşələri, bütün regionları gözəldir. Və bu gözəl Şəki ifasından sonra Mübariz götür mikrofonu, zəhmət olmasa bizim üçün nə oxuyacaqsan o haqda danış. Çox mən bilirəm, repertuarını bilirəm, ürəyimcədir, bayaqdan gözləyirəm. Allah sizi var eləsin. Doğrudan da Narınç xanım, təşəkkür edirik. Elə bil ki, Allah sizə bir vergi verib ki, seçiminiz daha da gözəldir. Çünki burada bir-birindən gözəl, çox səliqəli. O musiqi aləmi tək sənətkar olmaqla yox, o dörd hissəyə bölünür. Geyim, sənət, alət, insanlıq. Bəli. Allah can salıb. Bunların hamısında bu cəmləşir. Çünki onların belə deyə verilişin başlığında siz dayanırsınız. Mən sizə təşəkkür edirəm. Var olun. Hər musiqiçilər var olsun. Dostlarım, xanım çox sağ olun. Təşəkkür edirəm. Hamısı sənət dostlarımızdır. Təbii ki biz bir-birimizi çox istəməliyik. Çünki bizim aləmdə musiqisi bir-birinə əmoğlu sayılır. Təşəkkür edirəm. Bəli. Allah sizi var eləsin və qaldı ki, yəni oxumaq sayırdan, o mahnı sayırdan mən təşəkkür edirəm. Marat Darvazlıya təşəkkür edirəm. Çünki onun populyar olan o eyvandakı mahnısı məndən də çox istəyirlər. Deyə mən də təşəkkür edirəm ki, çox sağ olsun ki, belə bir mahnılar ərmağan edibdi. Mənim dəyərli həmkarım Leyla buradadır. Moskvadan qonağı gəlib. Hər ikisini salamlayıram. Və çox təşəkkür edirəm. Gəlib bax verilişimizi belə izləyirsiniz. Düşünəyim sorandan, axtardan mən ömrümün gülşəni, sən haradasın? Düşünəyim sorandan, axtardan mən ömrümün gülşəni, sən haradasın? Kör olur gözlərim, görə bilmirəm. Gözümüzdə deyil, sənlə haydasın. Nə yola yanına gələ biləydim, sənin əllərindən tuta biləydim. Bircə gün üzünü görə biləydim, ömürlü həsrətim, sənlə haydasın. Ay güzel, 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 güzel yayınlar Naçin
Sizlərə dərin təşəkkürümü bildirirəm. Həqiqətən də çox gözəl, Mübariz çox gözəl, dərin təşəkkür edirəm. Çox gözəl ifa etdin bu mahnını. Yaxşı seçim etmişdin bu mahnını. Çünki bizim verilişimizə çoxlu insanlar baxır ki, məhz bu janrları çox sevirlər. Mən dərin təşəkkürümü bildirirəm sənə ifa üçün və Elşad Əzizovdan gözəl bir ifa gəlsin. Çünki artıq verilişimizin sonuna yaxınlaşırıq. Ümidə xanım Mələkdən bir ifa gələcək və təbii ki, bizim Nur instrumental ansamblimiz, başda Səfər Mənim Talibov olmaqla gözəl bir solo ifamız gələcək. Gözlerin
Bir mahnılar bizim üçün ifa etdi. Yəqin ekran qarşısında yaşayan tamaşaçılarımız heç biri əyləşmədi. Çünki hər biri oynadı bu gözəl oynaq mahnıları ilə. İlk dəfə olaraq Elşad Əzizov mənim verişimdə fərqli mahnılar oxudu. Çox sağ olun, sizə də minnətdarım bildirirəm. Bizim dəyərim olsun işlərimiz olsun. Bəli, Qızıl Barmaq, Səfiyyar Talıbova bir alqışlar gəlsin. Bir alqışlar gəlsin Səfiyyar müəllimə. Çaxırlar Təşəkkür edirəm hər birinizə. Uşaqlar ayrı-ayrıqda hər birinizə təşəkkür edirəm. Hər biriniz işinizin peşəkarısınız və dəyərli izləyicilərimiz, əgər siz də özəl və gözəl gündüzlərinizdə elə bizim Nur İnstrumental ansamblini görmək istəyirsinizsə, başda Səfər müəllim Talıbov olmaqla efirdə gördüyümüz, ekranda gördüyünüz nömrələrə zəng edirsiniz və bizimlə əlaqə saxlayırsınız. Təbii ki, qonaqlarımızdan da hansı birinizi özəl və gözəl günlərinizdə görmək istəyirsinizsə, özəl və gözəl günlərinizi yadda qalan etmək istəyirsinizsə, müraciətləri edin. Biz birbaşa körpü yaradırıq hər biri ilə. Gəlirlər sizin toylarınızı gözəl başda mən olmaqla gəlirik. Sizin toylarınızı gözəl və özəl yadda qalan edirik. Və mən istərdim ki, Ümidədən gözəl bir ritmik mahnı gəlsin. Artıq necə ki, toyun sonlarında ritmik mahnılar, diskoteşli mahnılar olur. Artıq Ümidə də istəyir ki, gözəl bir mahnı ifa etsin. Başla. Resmin hala gözümde kavuşuruz en sonunda.
edirik, təşəkkür edirik. Dəyərli izləyicilərimiz, Ümidə xanım Mələkdən də gözəl bir ifa gəldi. Deyirlər ki, həyatda heç bir şey dəqiq deyil, hər bir şey nisbidir, dəqiq olan zamandır. Artıq verilişimizə ayrılan zamanımız, bax, burada sona çatdı. Amma sonda Nur Ansamblindan, başda Səfiyyər müəllim Talıbovun rəhbərliyi ilə olan Nur Ansamblindan gözəl bir solo ifa gələcək. Mən dərin təşəkkürümü bildirirəm Yaquba, Rasimə, Nərmana, Azərə, hər birinizə dərin təşəkkürümü bildirirəm. Oktay müəllimə dərin təşəkkürümü bildirirəm, Elşada, Raminə, Mübarizə, Ümidəyə, təbii ki, Qurbana, hər birinizə verilişimizi gəldiniz, bu nəğmələrinizlə bəzədiniz. Ümidvaram ki, hər birinin kəsin ürəyici oldu bizi izləyən. Hər bir kəsin, hər bir verilişin öz izləyiciləri olduğu kimi qonağın varında öz izləyiciləri var. Mən əminəm ki, hər birinin ürəyincə oldu və sonda təşəkkürlərim var. Verilişimizin sponsoru olan Salyanda yerləşən Embaud və Madeira mağazalar şəbəkəsinə dərin təşəkkürümü bildirirəm. Əgər siz evlərinizin interyerini dəyişmək istəyirsinizsə, mütləq Salyanda yerləşən Embaud və Madeira mağazalar şəbəkəsinə öz seçimlərinizi edin. Salyanda yerləşən Embaud və Madeira mağazalar şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur, nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Dəyərli izləyicilərimiz, bugünkü təşkilatı dəstəklərimiz Salyanda Xəlvizə Ultrik küçəsində yerləşən MM Parfümə dərin təşəkkürümü bildirirəm. Salyanda cəhizliklər dükanında dərin təşəkkürümü bildirirəm. Hədiyyələr altdan xətt cəhizliklər 071 Instagram səhifəsi Nurlana dərin təşəkkürümü bildirirəm. Siz də bu səhifələrə girin, sehirli səhifələrə istədiyiniz nə varsa seçin. MM Parfümündə öz səhifəsi var. Elə oradan da seçiminizi edə bilərsiniz. Saçıma, vizajıma görə isə təbii ki, Salyanda 5 mərtəbəli binanın 1-ci mərtəbəsində olan Fidan gözəllik salonuna, Fidan VIP dərin təşəkkür bildirirəm. Xüsusən Günel xanıma dərin təşəkkürümü bildirirəm. Təraniyə dərin təşəkkürümü bildirirəm. Hökmiyə, Şəfəqə, Gülüyə, hər birinə ayrı-ayrılıqda Aynur xanıma dərin təşəkkürümü bildirirəm. Təbii ki, Ülviyə xanıma da təşəkkür edirik, amma bu gün bu vizajımı mən Günel xanıma borcluyam, saçıma və vizajıma görə Fidan VIP-də Günel xanıma dərin təşəkkürümü bildirirəm. Geyimə görə isə Salyanda 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən Firuzə qadın geyimlərinə Aybəniz xanıma dərin təşəkkürümü bildirirəm. Ağcaya dərin təşəkkürümü bildirirəm ki, məni seçimlərdə çox böyük kömək edirlər. Hər birinizə təşəkkür edirəm və qonağım var verilişinin artıq bir buraxılışı da sona çatdı. Elə Səfər müəllim Talıbovun rəhbərliyi ilə Nur Ansamblindən gözəl bir ifa ilə nə deyirik? Gecəniz xeyrə qalsın deyirik.